renkli koftalarınızda. Necə deyirlər, rahat edib gəlmişsiniz, bol əhval ruhiyyənəsiniz və artıq biraz belə rəngli bir modellər istəyirsinizsə, tam sizlərə uyğun ola biləcək. Çox qəşəb belə bir koftalarımız var, hansı ki həm jilet altına, həm pirinci altına giymək uyğundur. Bu arada vurğulayım ki, ölçü aralıqları modelimizin 42-44-46-48 qədər aralığında dəyişir. Modelimizin həm kırmızı rəngi var, gün saksı rəngi var, çox qəşəngdir. Ətəklə də rahat geyə bilərsiniz. Ümumiyyətlə rost boya görə şalvara da uyğundur. Gördüyünüz kimi belə göyüş türməyə rəngi var, tünt göy rəng var və belə bir kərpiç rəngində olan modellər var. Bu arada bir də nəzərinizə çatdırın ki, yeni kolleksiyamızda möhtəşəm bəyaz köynəklər var ki, baxın, bax, belə bir modeldir. Bunun bir hissəsini broşun açmışıq. Çox qəşəng belə bir koftadır. Həm varətnikli, həm ümumiyyətlə varətniksiz modellərin altından geyinməyə uyğundur, həm də tək geyinməyə. Və ən əsası materialı çit götürməyədir. Çox qəşəng materialı var. Günaxan, qiyməti zəhmət olmasın? 2.48 vədən aralıqdadır. Koftalarınızın qiyməti 70-80 manat araba. Bu modellər böyük ölçülər 80 manatdır, 42-48 vədən aralıqda isə 75 manatdır. Daha sonra baxın, bu çox qəşəng bir köynəkdir. Ha, yox, bunu indi göstərdim. Bu çox elegantlı bir modeldir. Həm belə, belə gördüyünüz kimi qaroşqalı bir printi var və ən əsası xanımlar, materialları superdir. Yəni sadəcə geyinməklə siz özünüz də elə bunu hiss eləyəcəksiniz. Bu arada nəzərinizə çatdırım ki, həm belə bir formada var, onu da təqdim edeyim. Qara ilə belə kombin olmuş bir modeldir. Çox belə qəşəng, elegant bir görünüş olur. TikTok izləyicilərimiz, zəhmət olmasa bacardığınız qədər ekranımızı bəyənin. Məktulu xanımlarımız üçün belə sadə köynəklərimiz də var ki, baxın, həm qara rəngi var, həm bəyaz rəngi var və ölçülər də ki, 50-56 bədən xanımlarımıza uyğundur. Çox da qəşəng, komfortlu modellərdir. Bu arada bir də nəyi vurğulamaq istəyirəm, əziz xanımlar. Belə deyim, gündəliyə işə geyinmək üçün düz biçimli ətək istəyən və ən əsası diz altı, çox da maks uzunluq istəməyən xanımlarımızın seçimi ola biləsi. Belə bir ətəklərimiz var ki, çox qəşəng modeli var bu modeli, bu ətəyin. Belə bir avnikalı modeldir, gördüyünüz kimi, belə bir modeldir. Ölçüsü ən əsası bol biçimdir. 50-52-54 qədər xanımlarımıza uyğundur. Hər zaman aktual olan və hər zaman çox xanımların sevimlisi olan sadə belə bir ətəyimiz də var ki, yan hissəsi gördüyünüz kimi plisiyyəli modeldir. Ən əsası materialları qırışmayadır. Daha sonra belə bir ətəyimiz var. Ön hissədən özünün gizlim belə bir razrez var və yenə vurğulayır. Ölçü aralıqları 42-48 bədən aralığındadır. Növbəti bir modelimiz isə ön hissəsi belə bir atlasla kombin olmuş bir modeldir və ön hissəsini yarıq da eləmək olur, yarıq eləmək üçün. Burada belə bir gizli zamoku var, bu zamokdan istifadə eləyə bilərsiniz. Filialımız hal-hazırda Əhmədli filialından da açılır canımız. Bir də xanımlar, belə bir ətəyimiz var, onu sizlərə... Ətəklərin qiymətləri neçədən başlayır, Günay xanım? Belə deyim də 70-75, hətta 65 manatı da var, 80 manatı da var. 45 də var. 45 də var, fərqli-fərqli, indi onları da təqdim edəcəm. Bu modelimiz isə biraz, gördüyünüz kimi, biraz A biçimlidir. Bəzən xanımlarımız var ki, misal üçün, tam düz istəmirlər, biraz ətəyi A biçimdir. Həmin xanımlarımızın uyğun olabilir. Günah xanım, çox üzr istəyirəm, sözünü kəsirəm. Qalstuklu A koftamız var idi bizim. Onun 48 razmeri qalıb. Var, var, xanımlar. 48-50 bədən xanımlarımıza uyğundur. Qiymətin ıbsat vurğuluyum, 85 manatı. Var xanımımız, var. Bəli, hal-hazırda var. Yəni, sifariş edib saxlaya bilərsiniz. Sifariş üçün var arada nəzərinizə çatdırım ki, 051-416-09 nömrəsində əlaqə saxlaya bilərsiniz. Bu arada bir də nəyə nəzərinizə çatdırım? Əminəm ki, bizi izləyən xanımların, belə deyim, izləyəcəyimizin içində maksi ətəyi sevənlərimiz də var. Bu balıq ətəkli bir, balıq formalı bir ətəkdir, super bir modeldir. Hal-hazırda Əhmədli filanda 42 və 46 bədən ölçüləri mövcuddur. Bəyək dediyimiz 45 manata olan ətəklərimiz isə, bu model 45 manatdır, gördüyünüz kimi. Bu model 45 manatdır. Yeni geyimlərimiz bəli var, yeni kolleksiyamız çoxdur. Yəni modellərimiz çoxdur və bu arada bir də bu ətəyi ümumiyyətlə, bu ətək buradan birə getirir. Satılacaq nə xan. Göstərim. Çox keçək, 5 il qadın belə bir, 5 il qadın almaq istəmirdi, deyir ki, gedirəm. Belə bir, bu ətək çox super bir ətəkdir. Bilməm nədənsə çox bəyəndiyim modellərdəndir. Həm fərqli və üzərinə də elə bilirəm ki, biraz da belə bir
koftalarla da kombin eləmək olar. Çünki bədənə oturan bir modellərdir. Ən əsası da istəyən xanımlar belə bir koftalarla da kombin eləyib fərqli bir obraz yarada bilərlər. Ölçü aralıqları isə 42-46-48 bədən xanımlar. Günay xanım, xanımlarımız şalvarlı, bir də ətəli dəstər istəyirlər. Ha, oldu o zaman. Keçən də şalvarlı dəstərimizdən bir hissə təqdim edin. Əvvəlcə pəncələmsi eləyək. Belə bir jiletlərimiz də var. Çox qəşəng, yəni hər hansı istəyir ətək üstünə, istəyir şalvar üstünə geyinə biləcəyiniz super bir modeldir. Bədəndə ideal görüntüsü olan, yəni belə deyim də, bədəni korreksiya edən bir formada göstərən bir jiletlərdir. Ölçü aralıqları 42-48 bədəndir və 42-48-50, 50-52-54-56 bədən xanımlarımıza uyğun formaları var. Bu arada nəzərdə çatdıraq ki, bu Tigrovo printli pencəklərimiz yenidən satışları, ölçüləri gəlir, kimlər isə sərv edə bilər. Və keçən şalvarlı dəstəri təqdim eləmək. Çox keçək elə bir şalvarlı bir dəstimiz var ki, çox rahat koftası var. Üzərində də gördüyünüz kimi belə bir kokteyl, yəni geyinə biləcəyimiz modeldir. Çox keçək, yüngül şifonudur və atlas şalvarı var. Ölçü aralıqları 42-48 bədən aralığındadır. Daha kiloluq xanımlarımız üçün daha klasik, daha elegant bir model. Gözəl xanım xatın Günay xanımımız. Sizi çox sevirik. Çox sağ olun. 50-52-54 bədən xanımlarımız üçün olan ideal bir variantdır ki, gündəliyə geyinə biləcəyiniz. Və ən əsası da ki, çox qəşəng belə görüntüsü olan bir modeldir. Klasik belə bir şalvarıdır. Və üzərində də belə bir gördüyünüz kimi belə bir kəmər və yaxud da qalstuk detay var. Kim necə istəsə, elə də istifadə edə bilər. Bundan əlavə olaraq Ünvan Əhmədli filialı Məzahir Üstəmov 144 Azdaşinya TV-nə üzbəz. Yəni xanımla həqiqətən yeni kolleksiyamız möhtəşəmdir və gözəlliklərin içində bir də belə bir dəsti sizlərə təqdim eləmək istəyirəm. Biraz fərqli bir formalıdır. Belə deyim də qar dənəcikləri qara bir formada qaşlarına üzərindən belə xırda qaşları var. Alt hissəsində özünə mənsub atlas köynəyi var və belə bir klasik şalvar var və bu arada vurguluyum ki, bu modelimizin də ölçü aralıqları 50-52-54 bədən xanımlarımıza uyğundur. Özəldə belə bir modelimiz var, hal-hazırda mövsümə uyğun olan, yəni birazdan əgər bir qonaqlığımız varsa, tədbirimiz varsa, ona da rahatlıqla geyinə biləcəyimiz çox elegant, üçlü bir dəstdir. Alt hissəsindəki koftasının da yarı qolu var belə bir formada. Sevimlilərdən olan atlas material, üzəri belə polibastarmış bəlli var. Və fərqli belə bir gül detayı, fərqli bir rəngi olan bir ikili bir dəstimiz var ki, bu modelimizin də ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Gəlməyi ilə bitməyə bir olan üçlü bir dəstimiz ki, Tigrovo Print, hal-hazırda son 2 ədəd qaldı. 42-44 bədən xanımlar yaxınlaşıb əldə eləyə bilərlər. Günah xanım, çox üzr istəyirəm. Bu jiletimizin qiyməti neçə idi? Jiletlərin qiyməti 110 manat. 110 manatdır xanımlar. Bəli. Daha sonra bir fərqli bir belə deyim də obraz istəyirsiniz, tərzli və göstərişli olmaq istəyirsinizsə, bu dəstdən yararlana bilərsiniz gözəl xanımlar. Ölçü aralıqları məsələn məşhur bir şova firması məhsuludur. Model kimi möhtəşəm bir modeldir. Ölçü aralıqları 44-46-48-50 bədən xanımlarınıza uyğun olan bir dəstdir. Tigr dəstimizin qiyməti Günay xanım. Hansı? Tigr dəstimizin qiyməti. Tigr dəstimizin qiyməti 185 manat. Hal-hazırda artıq 2 ölçü qaldı. Yenə deyirəm, gəlməyinə bitməyə bir olan modeldir. Hal-hazırdakı canlımız Əhmədli filialındandır. Daha sonra belə bir çox sevdiyim bir ikili dəsti təqdim edirəm ki, yəni belə deyim də, ölçü aralığı 48-50 bədən xanımlarımıza uyğun olan bir modeli tərzli-tərzli. Bu arada nəzərdə çatdırım xanımlar. Bu modellərimizdən əlavə burada bir şalvarı dəstlərimiz də var. Onlardan da sizlərə təqdim edin. Yumuşaq triko materialında olan üçlü dəsti, çox elegant bir modeldir. Gördüyünüz kimi 42-48 bədən aralığında. Daha sonraki bir modelin isə daha bol biçimdir. Naxçıvana göndərməmiz bəli var. Naxçıvana kartı vasitəsilə də göndərmək olar. Sifariş üçün barədə bir daha vurğulayaq. 051-416-0009 nömrəsində əlaqə saxlaya bilərsiniz və bu cürə də gözəllikləri belə də əldə edə bilərsiniz. Sevimlilərdən olan daha sonraki bir modelimiz Darkman firmasından olan çox belə bol biçimli ikili bir dəstimizdir ki, içi astarlıdır. Günay xanım, Raya xanımdan salamlar var.
Əleykümə salamlar. Daha sonra bax belə bir modelimiz var. Bir anlıq məxmər effektindədir. Çox belə gözəl material var. Bu modelimiz də gəlməyinə bitməyə bir oldu. Hal-hazırda 2 ölçüsü qaldı. 46-48 bədər xanımlara. Əlavə suallarınızı zəhmət olmasa WhatsApp-dan yönləndirə bilərsiniz. 051-416-0009. Bax, belə bir dəsti təqdim eləmək istəyirəm. Çox qəşəng belə bir qolunda rəngli printləri var. Klasik bir pencəyə və klasik qırış götürməyən şalvar var. 42-48 bədər aralığında. Bir də belə bir dəstimizi təqdim eləmək istəyirəm ki, bu dəstə əldə edən xanımlar eyni vaxtda həm şalvar əldə edəcəklər, həm də küləklik necə bir soğuk əldə edəcəklər ki, çünki möhtəşəm bir modeldir, üstü oversize tökülən modeldir, şalvarı isə klasik modeldir, dön bədənə oturan uyğun bir modeldir. Bu arada keçirəm bir də ətəkli dəstəyi təqdim eləməyə. İnvan Əhmədli filialı Məzahir Sistemi 144. Ofis. Yəni iş xanımlarımız üçün, bağlı məkan işçi xanımlarımız üçün, direktor gedən xanımlarımız üçün uyğun ola bilən çox qəşəng belə bir ikili dəstdir ki, ölçər haqları 42-48 bədən aralığındadır. Və belə bir biraz fərqli rəng, düz biçimli ətəyi olan yenə ikili bir dəstimiz. Könül xanım, çox sağ olun, təşəkkür edirəm. Qalqı olan bir model. Haki rəng. Tam zamanı, bax indi əldə eləyin, misal üçün yeni tədris ilinə mi, yeni işə gedən xanımlar mı və yaxud da qardirobunda rəng dəyişmək istəyən xanımlar, baxın, bu rənglərin hər birindən yararlana bilərlər, gördüyünüz kimi hələ ki, içərilərində qara rəng yoxdur. Günah xanım, böyük bədən müəllimə kostümü istəyir xanımız, varmızdır mı? Böyük bədən üçün, misal üçün. Ölçünüzü qeyd edin xanım, zəhmət olmasa. 48 bədənə hal-hazırda baba modellərdən də var, əgər xanım 48 bədən geyinirsə, yox əgər xanımız 56 ölçü günah xanım. 56 maalesef 54 ölçü belə bir modelimiz var. Amma 56 ölçüyə yəqin ki, biz pencə ilə. Başqa geyimlər, məsələn, donlarımız çoxdur. Donlardan verə bilərik. Donlar çoxdur. Bu arada, bu da çox qəşəng bir dəstdir. Çox qəşəng belə görüntüsü olan bir modeldir. Noxudu belə xızdan, noxudu pencəyinin inci göstərilir. Günay xanım, xanım sizin əlinizdəki pencəyin böyük bədən istəyir. Elə bu pencəklərin böyükləri var. Neçə ölçə qədər qalıb? Qorsaq göstərim də, Əhmədli filialında mavi rəngindən qalıb. Bir də xardal rəngindən qalıb, gözlüklərin. Hal-hazırda baxan xanımlar, Əhmədli filialında mavi rəngindən 50 və 52 ölçü qalıb. Bu rəngdə, qarçıqsa rəngi bir dənə 42 qalıb. Amma xaki rəngindən 54-56 qalıb. Və bir də ki, gördüyünüz kimi, kərpiç rəngindən 54-56 ölçülər qalıb. Yəni bu modellərin hər birinin qiymətləri günah xanım. Qiymətləri də ki 90 manat, bəzən 90 manat 87-85 manat aralığında dəyişir. Və daha sonra keçək nələri təqdim edək. Ayrım klassik model şalvarlarımız da var xanımlarımız. Yəni burada qoy baxsınlar. Belədir. Gəl biz keçək biraz ziyafətliklərimizə təqdim edək. Super möhtəşəm bir zəhmətliklərdən də bax o stentimizi təqdim elə. Xanımlar, super bir stentimiz var ki, Günəy xanım hal-hazırda burada xanımlar var. Bilən, baxın, bax, bu stentimizə belə bir formada baxın. Bir stentdə bir neçə printləri qarışdırmışıq. Baxın, bax, belə çıqrol print bu arada vurgulayın. Sırf gözəl günlərə, xoş günlərə, nə bilmə, əzizlərinin, yaxınlarının gözəl günlərinə hazırlaşan xanımlarımız üçün olan bir stentimizdir ki, onları təqdim edin. Çox ideal bir model, hər yerə rahat geyinə biləcəyiniz, ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Tigrovo print və plisi ətəkli, 42-48 bədən aralığında dəyişir. Mən indi burada tez-tez göstərəcəm modelləri ki, biraz vaxta görə istəyirəm ki, internet birazdan tuta bilər. Ha, bu modelimizdir, super bir modeldir, ideal variantdır, yəni çox xanımlar... Tutuq izləyəcəm, zəhmət olmasa ekranınızı bəyənin. Bir modeldir. Və qara hər zaman aktual və hər zaman dominant və gördüyünüz kimi düz biçimli bir model. Bura Əhmədli filialımızdır. Əhmədli filialı Məzahir Üstəmə 144. Sevilən libas, sevilən görüntü. Yeni ölçüləri ilə satışdadır. 44-50 bədən xanımlarımız uyğundur. Və çox incə, çox zərif göstərişli bir libas. 44-50 bədən. Fərqlənməyi sevən xanımlarımız üçün tulum. Baxın, bax, belə bir tulum var. Tigrovo printli var. Amma fərqli-fərqli formalardadır və belə bir saya qara versiyada var. Yəni, belə fərqlənməyi sevən xanımlarımızın
seçimi ola bilərsə. Müəllimələr üçün klassik geyimlərimiz bəli var, çoxdur. İndi onların bir hissəsini təqdim elədik. İndi isə toyun ziyafətlərinə hazırlaşan xanımlarımız üçün olan ideal variantlardır. İndirimli geyimlərimiz xanım Əhmədli Filyanın 2-ci mərtəbəsindədir. Daha sonra bax belə bir libasımız var. Çox yerə rahat geyinə biləcəyiniz bir modeldir. 46, 48, 50, 52 bədən xanımlarımıza uyğun. Fərqli bir dizayn, fərqli bir formada və bədəni korreksiya edən bir model. Hər yerə rahat geyinə biləcəyiniz güpür belə bir libas. Diz altı çox da qəşəng bir model, bədəni yıxdırmırsə. Və Aydan bir dənə bu libası təqdim elə. Bu libas tam həqiqətən fərqləməyi sizləri ümumiyyətlə gedəcəyiniz yerdə həm sadə, həm şıq göstərə biləcək bir libası, həm bejvi qızılı ilə var, həm də qara qızılı ilə var, indi qaranı da təqdim edəcək. Bu arada, belə bir daha kilolu xanımlarımız üçün bədənin heç nəyini bildirməyən düz biçimli bir model, hansı ki ölçü aralıqları 50-54 bədən aralığında dəyişir, qiyməti 145 manat. Sevilənlərdən olan, belə deyim, yumuşaq triko materialından olan super bir libas, yenə gəldi ölçüləri ilə satışları. Çox elegant, zərif, gözəl göstərişdir. Həqiqətən bu libasa baxanı bilməm istərsəniz. Belə mənə xoş gəlir bilməm sizlərdə. Necə? Elegant bir libas 42-48 bədən xanımlarımıza uyğundur. Daha kilolu xanımlarımız üçün maxuda prinsli bir model. Daha sonra yenə sevilənlərdən olan bəyaz, belə ətəyə plisiyeli bir model 44-50 bədən xanımlarımıza uyğundur. Hər yerə rahat geyinə biləcəyiniz incə zərif qaşlarla olan düz biçimli bir libas. Yenə burada göstərirəm. Belə bir belə deyim də həm önü həm arxası dərin və yaxalı olan super bir libas 44-50 bədən. Hal-hazırdakı canımız Əhmədli filialındandır. Elə bir noxudu prinsli bir düz biçimli libas. Ən əsası bunların bütün modellərinin hər biri düz biçimlidir. Və daha gənc xanımlarımız üçün, çox fərqlənmək istəyən xanımlarımız üçün olan ideal bir variant. Sevilənlərdən olan bir model gördük. Ekranı bəyənən xanımlar, çox sağ olun, təşəkkür edirik diqqətinizə görə. Daha sonra bax belə bir model yaxınlarımızın, əzizlərimizin xoş günlərində rahat geyinə biləcəyiz. Bir libas hansı ki rahatlıqla çox yerə geyinə biləcəksiniz. Sayə bir tonlara üstünlük verən xanımlarımız üçün bir model və burada belə bir fərqli bir libaslarımız da var ki, hər biri 44-50 bədən aralığında dəyişir. Daha kilolu xanımlarımız üçün olan super bir model görürəkdir. Bu modelimizin həm də açıq gümüşü rəngi var, onu mən sizlərə təqdim edəcəyik. A biçimi sevən xanımlarımız üçün ideal variant olan bir model 44-50 bədən aralığında. Daha kilolu xanımlarımız üçün fərqlənməyi sevən xanımlarımız üçün olan ideal bir variant var. Burada da belə bir modeli təqdim edeyim ki, 62 bahal hazırda təqdim elədiyim libas 60-62 bədən xanımlarında uyğun olan bir libası və burada belə bir modelimiz də var. Bu da onu deyirsiniz xanım? O da onumuzun ölçü araqları 42-48 bədən aralığına dəyişir. Və burada belə bir modeli də təqdim edeyim ki, 56-58-60-62 bədən xanımlarımız üçün uyğun ola bilən ideal bir libasdır. Və bir də nələri təqdim eləmək istəyirəm, gözəl xanımlar. Gündəlik libaslarımız da var, bəkərdən keçək oradan, bilməm, internet orada keçməz istəyirsən, keç o tərəfdən. Bir hissədə oradan təqdim eləyək xanımlarımıza. Belə deyim də, gözəl xanımlar, baxın, belə bir çox qəşəng gündəlik geyim üçün super bir libas var ki, sadə və şıq görünüşlü modeli 42-48 bədən xanımlarımıza uyğun. Atlas material. Tigrovu pentli bir modeldir və üzərində də özünə məxsus bəyaz, bej belə bir kəməri var. Yumuşaq atlasdır, 42-48. Ünvan Əhmədli filialı, Məzahir Üstəmov, 144. Ətək kofta effektində olan ideal bir variant. Çox qəşəng, elegantlı, səliqəli, belə göstərişli olan bir libas 42-48 bədən aralığında. Hər yerə rahat geyinə biləcəyiniz bir model. Baxın, belə bir modeldir. Bu modelimizin də ölçü aralıqları 44-50 bədən xanımlarımıza uyğundur. Sevilənlərdən olan yenə düz biçimli bir model və yaxa, daha doğrusu avnimka yaxa və incə bəyaz gülü olan, qollarda şifon olan super bir libas 42-48 bədən aralığında. Yenə atlas bir material, hər yerə rahat geyinə biləcəyiniz 42-44-46-48 bədən xanımlarımıza uyğun olan bir model. Çatdırılma xidmətimiz bəli var. WhatsApp nömrəmizdə yaza bilərsiniz. 051-416-0009. Sevilənlərdən olan və hər zaman aktual olan bəyaz qara print
ilə olan bir libas, çox da qəşəng bədəndə oturuşu var. Daha sonra bax belə bir atlas materialı bir libas təqdim edeyim ki, 44 42 44 46 48 bədən xanımlarımıza uyğundur. Belə cibləri var. Düz biçimlidir. Çox yerə rahat geyinə biləcəyiniz super bir modeldir. Yenə baxın sevilənlərdən və sevilə-sevilə xanımlarımızın əldə etdiyi bir libas belə rezinlidir. 42 48 bədən xanımlarımıza uyğundur. Və burada nələr təqdim edim? Bir də belə bir libası təqdim edim. Yenə həmin formada olan, sadəcə düz biçim. Yenə belli tikişli öz materialından olan, super belə bir kəmər olan libas 42-48 bədən xanımlarımıza uyğun. İdeal bir ikili bir variant. Noxudu printli atlas belə bir koftası. Üzərində də göy köynəyi olan 42-48 bədən xanımlarımıza uyğun. Çox qəşəng bir modeldir. Hər yerə rahat yerinə biləcəksiniz. Bu arada nəzərinizə çatdırım ki, iş xanımları belə deyim də Günə xan, çox üzr istəyirəm. Ağ gülü olan burada donumuz var idi. Onun bir dənə qiymətin zəhmət olmasa. Onun qiymətini deyim 120 manat olmalı. 120 manat. Bunu soruşurduq. Bəli, bəli. 120 manatı gözə. 120 manat. 42-48 bədən. Bunun da bəli, başqa rəngi var xanımlar. Bunun başqa kareçiv rəngi.